keçən ayının 18-də Təbrizdə traktor paxta koru oyunundan əvvəl rejimin uğurladığı milli fəal Əmir Vəlizadədən 4 gündən sonra xəbər almaq mümkün olub. Milli fəalın yaxınlarının verdiyi bilgiyə görə Vəlizadəni İttihalatın Təbrizdəki şöbəsinə köçürüblər. Milli fəalın nədə günahlandırılarak tutulması barədə isə heç bir məlumat yoxdur. 3 gündür acılıq eyləmi keçirən İran rejiminin saxta ittihamlarla həbs etdiyi Ərdəbilli milli fəallar həbsxananın müxtəlif bölümlərinə köçürülüb. Əldə etdiyimiz bilgiyə görə milli fəallardan Murtuza Pərvin həbsxananın 8-ci bölümünə, Salih Piçəqanlı 1-ci bölümünə, Səyid Sədiqəfər isə əvvəlki yerində saxlanılıb. Yuxarıda adını çəkdiyimiz fəallarla birlikdə tutuqlanan daha 3 məhbus, Meysəm Colani, Tohid Əmir Əmini və Möhsin Möhsinzadə isə zindanın qəbul adlı bölməsində saxlanılır. Bildirilir ki, mədə və bel ağrılarından əziyyət çəkən Murtaza Pərvinin səhhəti acılıq nəticəsində kəskin pisləşib, onun həbsxananın tibb məntəqəsinə aparıldığı deyilir. Xatırladaq ki, rejimin Ərdəbildəki zindanına salındıqları gündən oradakı acınacaqlı vəziyyət və yatacaq yerlərinin belə olmaması barədə ailələrinə bilgi verən milli fəallar zindan məsullarına xəbərdarlıq edərək zindandakı bu durum düzəlməzsə acılıq eyləminə başlayacaqlarını söyləmişlərdi. Fərvərdin ayının 20-sindən isə adını çəkdiyimiz bu milli fəallar acılıq eyləminə başlayıb. İran rejiminin Güney Azərbaycanda milli fəallarımızı cəzalandırması davam edir. Əldə etdiyimiz bilgiyə görə Keykavuz Abidpur yenə məhkəməyə çağırılıb. Milli fəalın yaşadığı Muğan şəhərindəki rejimin İnqilab məhkəməsinə çağırıldığı bildirilir. Xatırladaq ki, Bəhmən ayının 18-də Keykavuz Abidpur səbəb açıqlanmadan tutuqlanıb bir neçə saat saxlandıqdan sonra azadlığa buraxılmışdı. Onu da qeyd edək ki, Keykavuz Abidpur Güney Azərbaycanda milli haqlarımız uğrunda mübarizə aparan milli fəallardan biridir. Onun rejim tərəfindən belə rahatsız edilməsi isə ilk dəfə deyil. Fransanın paytaxtı Parisdə Ermənistanın işğalçı siyasətinə qarşı etiraz yürüşü keçirən Azərbaycan türkləri PKK bayraqları və Abdullah Öcalanın plakatını daşıyan qrupun hücumuna məruz qalıb. PKK terrorçularının tərəfdarları Azərbaycan türklərinə qarşı ciddi cavab reaksiyasından sonra çarəni qaçmaqda görüblər. Etirazçılarla PKK tərəfdarları arasında qarşı durma Fransa polisinin müdaxilə etməsi ilə sona çatıb. Son günlər dünyanın bir çox ölkələrində yaşayan soydaşlarımız Ermənistanın işğalçı siyasətinə qarşı yürüşlər keçirir. Belə yürüşlər biri də Parisdə Ermənistan səfirliyinin qarşısında baş tutub. Yürüyüşə bu ölkədə yaşayan Türkiyə türkləri də qoşulub. Etirazçılar erməni işğalına son, Qarabağ Azərbaycanındır kimi pankartları əllərində tutaraq Qarabağ bizimdir, bizim olacaq, şəhidlər ölməz, vətən bölünməz kimi şuarlar səsləndiriblər. Bugün burada danışmaq çətindir, amma biz həqiqəti deməliyik. Yüz illərdir erməni faşistləri bizə qarşı cinayətlər törədirlər. Bu cinayətin qarşısı alınmasaydı, yenə də davam edəcəkdi. APA-nın məlumatına görə bunu şəhid hərbi pilotlar Mayor Təbriz Musazadə, Urfan Vəlizadə və Baş Leytinant Bəkir İsmayılov və xüsusi təyinatlı qüvvələrin Polkovnik Leytinantı Murad Mirzəyevlə vida mərasimində Müdafiə Naziri General Polkovnik Zakir Həsənov deyib. Nazirin sözlərinə görə şəhidlərimiz bütün dünyaya sübut etdi ki, Azərbaycan xalqı qəhrəman xalqdır. Bugün Ali Baş Komandanın rəhbərliyi ilə silahlı qüvvələrdə böyük ruh yüksəkliyi var. Şəhidlərin qisası alınacaq və biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Heç kəs buna şübhə etməsin deyə nazir qeyd edib. Xatırladaq ki, Azərbaycan xalqı bugün Azərbaycanın müxtəlif şəhərlərindən olan 2-ci Qarabağ şəhidlərimizi son mənzilə uğurlayır. Dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımızın Qarabağa, dövlətimizə və ordumuza dəstək, erməni işğalçılarına qarşı yürüşləri davam edir. Amerikanın Chicago şəhərində yaşayan soydaşlarımız fərvərdin ayının 21-də Qarabağa dəstək yürüşü keçirdi. Güney və Quzeydən olan çox sayda soydaşımız Ermənistanın Azərbaycan türklərinə qarşı soyqırım və etnik təmizləmə siyasətini kəskin pisləyərək Qarabağın azad edilməsini və məcburi köçkünlərin doğma torpaqlarına qaytarılmasını tələb ediblər. Kanadanın Toronto şəhərində
şəhərində yaşayan soydaşlarımız da Qarabağa dəstək yürüşü keçirdi. Torontonun mərkəzi meydanına toplanan soydaşlarımız ingilis və türk dillərində erməni işğalını pisləyən sloganlar atdılar. Qarabağ savaşında Azərbaycan ordusunun və dövlətimizin yanında olduqlarını bildirdilər. Torontodakı bu yürüşə türk dünyasının müxtəlif bölgələrindən olan qan qardaşlarımız da dəstək verdi. Bir saata yaxın davam edən yürüşdə soydaşlarımız Azərbaycan və Türkiyə bayraqları ilə yanaşı Kanada və digər türk cümhuriyyətlərinin bayraqlarını da dalğalandırdı. Qarabağa dəstək yürüşlərindən biri də Belçikanın paytaxtı Brüksel'də baş tutdu. Soydaşlarımız Azərbaycan və Türkiyə bayraqları ilə erməni terrorunu pisləyən plakatlarla Brüksel'dəki Ermənistan səfirliyinin qarşısına yürüdülər. Yürüş iştirakçıları Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həll olunmamasına etiraz bildirib, münaqişə nəticəsində Azərbaycan türklərinə qarşı törədilmiş qırğın, terror aktları, 1 milyondan çox adamın məcburi köçkünə çevrilməsi və Azərbaycan torpaqlarının 20%-nin işğal altında olması ilə bağlı şüarlar səsləndiriblər. Qarabağ bizimdir, bizim olacaq! Qarabağ bizimdir, bizim olacaq! Qarabağ bizimdir, bizim olacaq! Qarabağ bizimdir, bizim olacaq! Ya Qarabağ! Ya ölüm! Ya Qarabağ! Ya ölüm! Ya Qarabağ! Ya ölüm! Free free! Qarabağ! Free free! Qarabağ! Free free! Qarabağ! Sarkisyan, you will see! Qarabağ will be free! Sarkisyan, you will see! Qarabağ will be free! Sarkisyan, you will see! Qarabağ will be free! Armenian terrorists, out of Qarabağ! Armenian terrorists, out of Qarabağ! Armenian terrorists, out of Qarabağ! Ya ölüm! Ya Qarabağ! Ya ölüm! Qarabağ bizimdir! Bizim olacak! Qarabağ bizimdir! Bizim olacak! Qarabağ bizimdir! Bizim olacaq! Free, free! Qarabağ! Free, free! Qarabağ! Free, free! Qarabağ! Free, free! Qarabağ! Sarkisyan, you will see! Qarabağ will be free! Qarabağ! Xocavənd! Qarabağ! Xocalı! Qarabağ! Laçın! Qarabağ! Şuşa! Qarabağ!